Salam değerli müəllimlər və müdavimlər. Bugünkü videomuzda siz Təhsil İnstitutunun paylaşdığı əvvəlki illərdə istifadə olmuş və MİQ imtihanına düşən test tapşırıqlarının izahları ilə tanış olacaqsınız. Kifayət qədər maraqlı suallardır, lakin bu sualların həll olması üçün müəyyən qədər daha çox vaxt sərf olunur. Ona görə yaxşı olar ki, testlərin həllə diqqətlə baxarsınız, əgər hər hansı bir yerdə texniki və ya elmi səhvlər isə videonun altında rəy bölməsində bildirməyinizi sizdən xahiş edirəm. Arandakı məsafə 240 metr olan iki məntəqəni qayıq çay axını boyunca 20 saniyə müddətində qət edir. Suya nəzərən həmin sürətlə bu məsafəni axının əksinə neçə saniyə qət edər soruşur. Bilir ki, qayıq çay axını istiqamətində hərəkət edirsə, onun sahilə nəzərən sürəti V qayıq üstə gəlsin, V çay düsturu ilə tapılır. Onu da zamana vurmaqla biz gedilən məsafəni tapırdıq. Bizə S verilib, qayığın sürəti verilib, zaman verilib, buradan çayın sürətini taparıq. 240 bərabərdir. V çay üstə gəlinsin 10, vurulsun 20. İxtisarla apararıq, taparıq ki, V çay bərabərdir. 2 metr bölünsün saniyə. Əksinə isə T2 müddətində məsafəni qət eləyər, onda S bölünsün, V qayıq çıxılsın, V çay yazarıq, 240 bölünsün, V qayıq 10-dur, çıxılsın çayın sürəti, 240 bölünsün 8, bərabər olar 30 saniyəyə, doğru cavab C. İkinci sualda, velosipedçi 1 saat ərzində, deməli 36 km saat sürətdə hərəkət edir. Diametri 1.2 metr olan təkər neçə dəfə fırlanarak soruşulur. Deməli, burada yaza bilər ki, çevrə özlə bərabər sürətli hərəkətdə xətti sürətinin düsturunu, diametrindən bağlı düsturu PDN bölünsün T-dir. Buradan N-i tapsaq, VT bölünsün PD alınar. Və 36 km saatdır. Bunu metrə çevirsək, 36.000 metr böl saat olar, yəni 36, 13'dir 3, vurulsun T 1 saatdır, saatları çevirmirəm, bölünsün pi 3'dür, vurulsun 1 tam 10'da 2. İxtisarla yaparsaq alınar 10.000. Doğru cavab B. Sabit 200 Newton güvən təsiri ilə kütləsi 40 kq olan cismin sürəti 3 metr saniyədən 8 metr saniyə qədər artıb. Bu müddətdə gedilən yolu soruşurlar. Deməli, gedilən yolun S bərabərdir V kvadrat çıx V0 kvadratı böl 2A düsturundan istifadə edə bilərik. Digər tərəfdən, Newtonun ikinci qanununa görə A bərabərdir F böl M. 200 bölünsün 40 bərabərdir 5-ə. Yerinə yazsaq, 8-in kvadratı 64, 3-ün kvadratı 9. Bölünsün 2 vur 5. 55 bölünsün 10. Bərabər olar 5 tam 10'da 5 metr. Doğru cavab A. Bir cins çubuq iplərdən asılmışdır. Birinci ipdəki gərmə qüvvəsi 40 olarsa, ikinci ipdəki gərmə qüvvəsini tapın. Buradan ne edə bilərik? T2 ipini qırıb onun aşağısına dayaq yerləşdirə bilərik və bu çubuğa təsir edən ağırlıq qüvvəsini qeyd edək. Burada bölgülər 10 olduğuna görə ağırlıq qüvvəsi tən ortaya düşər və yazarıq F ağırlıq. Deməli, burada tarazlığın iki şərtindən də istifadə edəcək. 1. Əvəzləyici qüvvənin 0 olması. 2. Momentlərin bərabərliyi. Deməli, ağırlıq qüvvəsinin qolu 2 bölgüdür. Dayağı yerləşdiyimiz nöqtəyə görə T1 qüvvəsinin qolu deməli 2, 4, 6-dır. Buradan istifadə edib ağırlıq qüvvəsinin qiymətini tapacağım. Alınır 6T1 bərabərdir 2F ağırlığa. Buradan da görürük ki, F ağırlıq, ixtisarla aparırıq, bərabərdir 3T1-ə. T1 40 olduğundan 3 vurulsun 40 bərabərdir 120 Newton-a. Digər tərəfdən də 1-2 T1 ilə T2-nin cəmi F ağırlığa bərabərdir. Onu da bir yerdən qeyd edək. Deməli, 40 üstə gəlsin T2 bərabərdir 120-yə və T2 də bərabər olar 80-ə. Bunu daha qısa yolla həll eləmək üçün nə eləmək olar? Ağırlıq mərkəzinə
daha yaxın olan ipdəki gərilmə böyük olur. Deməli, iki ipi, belə deyək, T2 gərilmə qüvvəsinə mərkəzə qədər olan məsafə 2-dir, T1-dən mərkəzə qədər olan məsafə 4-dür. T2-nin qolu 2 dəfə kiçikcə qüvvəsi böyük olacaq. Deməli, 42-80. Üfüqə nəzərin 45 dərəcə bucaq altına atılan cismin uçuş müddəti verilib 8 saniyə. Atılma anda V0X və V0Y-in qiymətlərini soruşurlar. Uçuş müddətinin düsturunu bilirik ki, 2 V0Y bölünsün J-dir. Deməli, buradan istifadə etməklə V0Y-i taparıq. JT uçuş bölünsün 2. Yəni, 10 vur 8 böl 2 bərabərdir 40 metr bölünsün saniyəyə. V0X bərabərdir V0 kosinus alfa, V0Y bərabərdir V0 sinus alfa olduğunu bilirik. Alfa 45 olanda sinusla kosinus bir-birinə bərabər olur. Ona görə də V0X bərabərdir V0Y-ə, o da bərabər olar 40 metr bölünsün saniyə. Doğru cavab Y. 6-cı suala baxaq. F qüvvəsinin təsiri ilə üfüqi müstəvidə bərabər yerləşən hərəkət edir cisim. Ona bucaq altında qüvvə təsir etdiyinə görə toplananlarını ayırırıq. Fx cismi irəli çəkməyə çalışır. Deməli, Fy cismi yuxarı qaldırmağa çalışır. Beləliklə, cisim üfüqi müstəvidə hərəkət edədiyinə görə, deməli, Fy cismi yuxarı qaldıra bilməz. Hərəkətin əksinə sürtünmə qüvvəsi təsir edir. Reaksiya qüvvəsi və ağırlıq qüvvəsini qeyd etsək, onda yaza bilərik ki, F sürtünmə bərabərdir sürüşmə sürtünmə qüvvəsi mü n-dir. Deməli, n-in əvəzinə də yaza bilərik, mj çıxılsın Fy, yəni mj çıxılsın F sinus alfa. Doğru cavab C. Mayın müstəvinin səthinə paralel istiqamətdə şəkildə kimi tətbiq olmuş qüvvənin təsirində hərəkət etdən cismin təsirini tapın. Cismə ağırlıq qüvvəsi təsir edir. Ağırlıq qüvvəsi səthə perpendikulyar olmadığına görə onun iki toplanına ayrılır. F paralel və F perpendikulyar. Deməli, F perpendikulyar. Perpendikulyar toplanan cismi səthə sıxır. Paralel toplanan isə cismi aşağı sürüşdürür. Cisim aşağı sürüşürsə, sürtünmə qüvvəsi hərəkətin əksinə olacaq. Deməli, təcir tapmaq üçün nə edərik? Əvəzləyici qüvvəni bölərik kütləyə. Əvəzləyici qüvvəni tapmaq üçün F paralelinə F-i topluyuruq. F üstə gəl, F paralel, çıxılsın F sürtünmə, bölünsün M. F-in qiyməti verilib 24-dür. F paralel mj sinus alfadır, m 10, j 10'dur, 10 vurun 100, sinus 45'də 0'unda 7'ye bərabərdir, çıxılsın. F sürtünmə mü n'dir, yəni mü mj kosinus alfa, 0'undakı mj 100'dür, kosinus alfa da 0'unda 7'dir, bölürük kütləyə. Kütlənin də qiyməti verilib 10'dur, deməli 0'la 0 getdi, yuxarıda 94, 24 ilə 70-i topladıq. Çıxılsın, burada sıfırlar gedər. 14 bölünsün 10. Yəni 80 bölünsün 10 bərabər olar 8 metr böl saniyə kvadratına. Doğru cavab Y. 400 metr saniyə sürətlə uçan mərmi partlayaraq kütlələr 4 və 6 kilogram olan 2 qəlpəyə ayrıldı. Böyük qəlpə 500 metr saniyə sürətlə alaraq uçuş istiqamətində hərəkət edirsə, kiçik qəlpənin sürətini tapın. Şəkli təsəvvür etməyə çalışaq. Deməli, M kütləli cisim V sürəti ilə hərəkət edirdi. B verilib bizə. Sonra isə o iki qəlpəyə ayrılıb. Deməli, böyük qəlpə əvvəlki hərəkət istiqamətində hərəkət edib. Böyük qəlpəyə biz kütləsinə M1 deyək, sürəti olsun V1. Onda uyğun olaraq kiçik qəlpə M2, sürəti də V2 olsun. İmpulsun saxlanma qanununa görə əvvəlki impuls sonrakı impulsdan cəminə bərabər olmalıdır.
Demek qəlpəyə partlamamışdan əvvəl onun kütləsi M1 işləyər M2-yə bərabər idi. Deməli, impulsun saxlanma qanununa görə yaza bilərik ki, P bərabərdir P1 üstə gəlsin P2. Burada hərəkət deyək X oxu boyunca baş veribsə, deməli, onda yaza bilərəm PX bərabərdir P1X üstə gəlsin P2X-ə. PX-in əvəzinə yaza bilərik M1 üstə gəlsin M2 vur VX bərabərdir. Deməli M1 V1X üstə gəlsin M2 V2X. Dəlisi V2X. Bəli. Qiymətlərini yerinə qoyarıq. M1 ilə M2-nin cəmi 4 ilə 6-nın cəmi 10-dur. 10 vurulsun. Əvvəlki partlamazdan əvvəlki sürət 400-dür. Bərabərdir. Kiçik qəlpə 4-dür. Bizdən kiçik qəlpənin sürətini soruşurlar. Yəni V1X-i soruşurlar. Üstə gəlsin. M2 böyük qəlpədir. 6 vurulsun. 500. Deməli 4VX bərabər olacaq. Burada 4000 çıxılsın 3000. Alınar bir yerdən göstərə bilsək. Deməli 4V1X bərabərdir 4000 çıx 3000, yəni 1000 V1X də bərabər olar 250-yə. Deməli doğru cavab olar A variantı. 9-cu suala keçək. 20 metr hündürlükdən düşən 1 kq kütləvi cismin yerə dəyən anda sürəti 18 metr saniyə olmuşdur. Müqavimət qüvvəsinin gördüyü işi tapın. Müqavimət qüvvəsinin gördüyü işin modulunu tapın. A bərabərdir. Modul olacağına görə mən birbaşa yazaram. F müqavimət vurulsun H. Cisim aşağı düşür. Aşağı düşürsə ona ağırlıq qüvvəsi hərəkətin əksinə müqavimət qüvvəsi təsir edir. Deməli MJ F müqavimətdən böyük olduğuna görə o aşağı yönəlir. Onun tərzi aşağı yönəlir. Biz buradan tapa bilərik müqavimət qüvvəsini. Təcil aşağı olduğuna görə onda müqavimət qüvvəsi MJ-A olacaq. MJ-A vurulsun H. Bizə nə lazımdır? Deməli, təcilin qiymətini tapmaq. Burada da nə edə bilərik? Cisim A təcilinə düşdüyünə görə H bərabərdir V kvadrat bölünsün 2A düsturundan istifadə edəcəm. A da bərabərdir V kvadrat bölünsün 2H. Alınar V'nin kvadratı 18 vur 18 kim göstərirəm? Bölünsün 2H. Yəni 2 vurulsun 20. İxtisarlar aparsaq yuxarıda 9. Bu 2 ilə də deməli 18 ixtisar etsən 9. 81 bölünsün 10. 8-dən 10-da 1 eləyər. Yerinə yazaq. 1 vurulsun. Deməli J 10'du çıxılsın 8 tam 10'da 1 vurulsun 20 8 10'da 1'den deməli ondan 8 10'da 1 çıxsaq qalar 1 tam 10'da 9 vurulsun 20 bərabər olar 38 coğla. Doğru cavab A. Uzunluğu 10 metr olan çəksiz uzanmayan ipdən asılmış cisim harmonik rəqs edir. 5 tam rəqsi sərf olunan zaman müddətini hesablayın. Burada periodun 2 düsturunu yazarıq. T bərabər 2 pi kök altında L böl J. Diğer tərəfdən də T bərabərdir. T bölünsün N. Sol tərəflər bərabər olduğuna görə sağ tərəflər də bərabər olar. Onda yaza bilərik ki, bizdən zamanı soruşurlar. Əvvəlcə periodu hesablayaq. 2 vurulsun 3. L 10'du. 10 böl 10 1 verir. Deməli bu oldu 6. Biz de T'ni tapsaq. T bərabərdir. T vur N yaza bilərik. 6 vurulsun. Deməli 5 bərabər olar 30 saniyə. Doğru cavab A. Keçik 11-ci suala. Bir mühitdən diyənə keçən mexaniki dalgada müəyyən anda zərərçilən yer dəyişməsinin məsafədən asılı qrafiki verilib. Birinci mühitdə dalğanın yayılma sürəti, yəni V1 verilib bizə. 300 metr böl
saniyədir. Dalğanın ikinci mühitdə sürəti və tezliyini tapın. Deməli, bilirik ki, X-in R-dən asılı qrafikində bir rəqsə sərf olunan X-in T-dən asılı qrafikində bir rəqsə sərf olunan zamanı period deyirdik. Burada bir rəqs müddəti ərzində getdiyi yol isə dalğa uzunluğudur. Deməli, lambda 1 nəyə bərabər olar burada? 4 çıxılsın 0, yəni 4 metr. Bizdən soruşulur ikinci mühitdəki sürətini. Bilirsiniz ki, bir mühitdən başqa mühitə keçəndə sürət dəyişir, tezlik isə dəyişmir. Deməli, əvvəlcə biz yerlərini dəyişib, əvvəlcə tezliyi tapaq. Deməli, V1 bərabərdir lambda 1 vurulsun nü 1 yazarıq. Nü 1 bərabərdir, deməli, V1 bölünsün lambda 1-ə. V1 300-dür, lambda 1 4-dür. Deməli, tezlik neçə olar? 75 Hz. Tezlik dəyişmədiyinə görə, nü 2 bərabər nü 1-ə, o da 75 Hz olar. Sürəti soruşur, ikinci mühitdəki sürət V2 bərabərdir. Lambda 2 vurulsun nü 2. Lambda 2, buradan tapsaq, 6 ilə 8 arasındakı məsafədir, yəni 2-dir. 2 metr, 2 vurulsun 75 də bərabər olar 150 metr bölünsün saniyə. Deməli, sürət 150 metr saniyə, tezlik isə 75 Hz-dir. 12-ci suala baxsaq, L nöqtəsindəki təzyiqin qiyməti verilib P-yə bərabərdir. K nöqtəsində təzyiq nəyə bərabər soruşulub? Deməli, yaza bilərəm buradan PL bərabərdir. Burada gördüyünüz kimi sarı və narıncı hissələrə diqqət edin. Birinin sıxlığı 2 rodu, mayenin diğerində rodu, ancaq hündürlüklər eynidir. Deməli, hər ikisi birlikdə L səviyyəsində təzyiq yaradır. Onda rod sıxlıqlı mayenin yaratdığı təzyiqi yazaram rho jh. 2 rho sıxlıqlı mayenin yaratdığı təzyiq isə 2 rho jh olar. Bunların cəmi 3 rho jh-dır. Təzyiq nəyə bərabərdir? Şərtdə verilib P-yə. Deməli, 3 rho jh bərabər oldu P-yə. Bizdən K nöqtəsindəki təzyiqi soruşurlar. Onda yuxarıdakı təzyiq üstə gəlsin aşağıdakı 2 dənə 3 rho sıxlıqlı mayenin yaratdığı təzyiq. Yaza bilərəm, yuxarıdakı ikisinin yaratdığı təzyiq 3 rho jh idi, üstə gəlsin. Aşağıda 3 rho jh, üstə gəl 3 rho jh, bu da eləyər 6 rho jh, cəm olur 9 rho jh. 3 rho jh P-yə bərabərdirsə, 9 rho jh isə 3 P-yə bərabər olar. Doğru cavab Y variantı. 13-cü sual. Kütləsi 6 kq olan tircik şəkil 1-də göstərilib tarazlıqdadır. Tircin üzərinə hansı kütləli, yəni buna da bir MX deyək, kütləli cismi qoysaq, o tamamilə suya batar. Deməli, burada nə edəcəyik biz? Tarazlıq şərtindən istifadə edərik. Hər bir hissənin həcminə də V deyərik. V. Deməli, birinci şəkildəki Arximet qüvvəsinin ifadəsini yazsam, Rho maye vurulsun J, vurulsun batan hissə 2V'dir. 2V bərabərdir ağırlıq qüvvəsinə. Ağırlıq qüvvəsi də MJ olduğundan 6 vurun 60. Nə edirik buradan? 2 Rho maye JV 60-a bərabərdir. Bəs Rho maye JV-ni tapsaq, Rho maye JV neçə olar? 30 Newton olar. Bunu ikinci şəkildə istifadə edəcəyik. İkinci halda isə Arximet qüvvəsi bu həcmi 3V olan cismin çəkisi ilə üzərinə qoyulmuş kürənin çəkisinin cəminə bərabər olacaq. Onda Arximet qüvvəsi nəyə bərabər olur burada? Rho maye vurulsun J vurulsun 3V bərabərdir. Yaza bilərik MXJ, yəni 10 ya da MX-lə saxlayaq. MX üstə gəlsin. M vurulsun J şəklində saxlayaq. Sol tərəfdə görürük ki, 3 Rho maye JV-dir. Rho maye JV 30-dursa, 3 dənəsi olar 90. 90 bərabərdir. MX-i bilmirik. M-in qiymətini bilirik. 6 kq-dır.
vurulsun 10. 10 ile 90 ixtisal etsək, mx bərabərdir 3 kilogram olduğunu taparıq. Doğru cevap B. 14-cü sual. Qablarda bərabər temperaturlu və eyni növ ideal qaz var. T sabitdir. Burada qarşığın təzyiqini tapmaq lazımdır. Qarşığın təzyiqin üstünü bilirsiniz. P eşitdir bərabərdir. P1, V1 üstə gəl. P2, V2 üstə gəlsin. P3, V3 bölünsün. Həcmlərin cəmi, yəni ümumi həcmə bölürsün. Bunun çıxarışı var, uzun olmasını da yazmadım. Birinci qab olsun, ikinci qab, üçüncü qab. Fərqi yoxdur, hansı birinci, hansı ikincidir. P1, V1 əvəzini yazaram. 60 V üstə gəlsin. Yuxarıda 10V, 10V, sonra üçüncüdə 40V, həcmlərin cəmi 2, 1, 2, bu da olur, deməli 5V. Yuxarıdakıları toplasaq, deməli 60 ilə 10, 70, 110, 110 da böləndə 5-ə, 110V böl 5 verir, bərabər olar 22 kilopaskal. Doğru cavab Y. 15-ci sual. Verilmiş kütləli ideal qazın, verilmiş kütləli isə kütlə sabit olduğu qeyd edirəm. Təzyiqin həcmi nasıl qrafiki vermişdir? Bir nöqtəsində temperatur T1 100-dür, digər nöqtələrdə temperatur tapın. 1-2 prosesi gördüyünüz kimi izobar prosesdir. İzobar prosesdə V ilə T düz asılıdır. Həcm 2 dəfə artıbsa, deməli, yaxşı belə yazılımda, 1-2-də 1-2 izobar olduğundan P konstantı V ilə T düz asılıdır. Yəni T2 böl T1 bərabərdir V2 böl V1-ə. İkinci həcmi 2V0-dır, birinci də V0-dır. 2V0 böl V0 bərabərdir 2-yə. V0-la ixtisar olundu. T2 bərabərdir 2T1, yəni 2 vuru 100, 200. T2 200 olmalıdır. 2 ilə 3-ə baxırıq. 2 ilə 3 izotermikdir. Haradan bilirik? Çünki 2-dən 3-ə gələndə təzyiq 3 dəfə azalıb, həcm 3 dəfə artıb. Deməli, bu izotermik prosesdir. İzotermik prosesdə temperatur dəyişmir. Ona görə T3 də bərabərdir T2-yə. O da bərabərdir 200 Kelvinə. 3-4 isə 3-4. 3-4 prosesi izaxordur. İzaxorda P ilə T düz asılı, T ilə P də deyə bilərik. Baxaq, 3-dən 4-ə gələndə təzyiq 2 dəfə artıbsa, deməli, təzyiq 2 dəfə artıbsa, temperatur da 2 dəfə artar. Deməli, yaza bilərəm ki, T4 bərabərdir 2 dənə T3-ə. T3-ün qiymətini tapmışdıq. 200-dür, 2 vurulsun 200, bərabərdir 400 Kelvinə. Doğru cavab A. 16-cı suala baxaq. Verilmiş kütləli ideal qazın istilik miqdarı almasına uyğundur deyir. Enerjinin saxlanma qanununa görə Q bərabərdir delta U üstə gəlsin A eşitlikdir. İstilik miqdarı alırsa Q böyükdür 0 olmalıdır. Bunun üçün nə olmalıdır? Delta U böyükdür 0, yəni temperatur artmalıdır və ya iş müsbət olmalıdır. İşin də müsbət olması üçün həcm artmalıdır. Biz nəyə axtaracaq deməli? Temperatur artan və həcm artan hissələrə baxacaq. A, B-yə baxırıq. Temperatur sabitdir, düzdür. Burada daxil enerjinin dəyişməsi 0-dır. Həcm artdığına görə müsbət iş görülür. Deməli, A, B doğrudur. B, C-yə baxaq. V sabitdir. İş görülmür, amma temperatur artır. Deməli, daxil enerji artır. Bunun hesabına da istilik miqdarı alınır. Təbii ki, burada CD-də V də azalır, T də azalır. Deməli, bu variant yanlışdır. Doğru cavab olar A, B və B, C. 17. Həcmi 50 kub metr olan otaqda mütləq rütubət 44,8 qram bölü metr kubudur. Nisbi rütubət 40%. Nə qədər su buxarlandırdıqdan sonra nisbi rütubət 50% olur. Deməli, yaza bilərik əvvəlcə nisbi rütubətin üstünü fi bərabərdir. Rho 1 bölü rho 0 vurulsun 100%. Buradan taparıq rho 0-ı, çünki temperatur sabit olduğuna görə rho 0 dəyişməyəcək. Deməli, rho 0 bərabərdir 100
Ro 1 bölünsün fi 1'e. Fi 1'in de qiyməti verilir bizə. 100 vur Ro 1'imiz 4 tam 10'da 8'dir. Fi 1 de ne kadardır? 40%. 0 ile bunu aparsaq. Bu 0 ile de aşağıdaki 0 getdi. 48'i 4'e bölən de alınlar neçə? 12. Deməli, burada nə yaza bilərik? Nə qədər deməli, su buxarlandırmaq lazımdır? Kütlənin dəyişməsini delta M ilə işarə edə bilərəm. M2 çıx M1. Qısa olsun deyə bu şəkildə göstərməyə çalışıram. V dəyişməyib. Burada dəyişən nədir? Sıxlıqdır. Rho 2 çıx Rho 1. Yaza bilərik. V bizə verilib. Bizdə nə yoxdur? Rho 2. Rho 2-nin də əvəzinə yuxarıdan istifadə edib tapa bilərik. Rho 2 bərabər olar nəyə? Fi 2 vurulsun Rho 0 bölünsün 100. Onda qiyməti 50 vurulsun Rho 0 12-dir bölünsün 100. 600 deməli bölünsün 100 bu da ilə 6. Deməli, həcm verdi bizə 50-dir. 50. Rho 2 tapdıq. Rho 2-ni 6-dır. Rho 1 verilmişdir. 4 tam 10'da 8. 6'dan 4 10'da 8 çıxanda 1 10'da 2. 50'ni də 1 10'da 2'ye vuranda neçə edər? 60 gram edər. Doğru cavab A. Eyni materialdan hazırlanmış cisimlər verilib. Birinci cismin səthliyi 10'dur, ikinci cismin səthliyini hesablayın. Burada K bərabərdir. YS bölünsün L0. Düsturundan istifadə edərik. Y vurulsun radiusundan verildiyinə görə PR kvadratı böl L0 yazırıq. Onda K2 böl K1 bərabərdir. L'in kvadratından düz asılıdır. Yəni, L2-nin kvadratı bölünsün, L1-in kvadratı, L0-dan isə tərs asılıdır. Deməli, L0-1 bölünsün, L0-2 yazarıq. İkincinin radiusu 3R olduğundan kvadratı 9R kvadrat. Birinci də R-dir, kvadratı elə R kvadratı olar. L0-1 elə bərabərdir, digər isə 2 elə bərabərdir. R kvadratlar getdi, R'lər getdi. Qaldı neçə? 4 tam 10'da 5. Buradan da görürük ki, K2 4 10'da 5 K1'ə bərabərdir. O da bərabərdir. 4 10'da 5 vurulsun 10. 45 kilonewton dönsün metr. A variantı. Kütləsi 0 10'da 5 kilogram kerosini yandırdıqda qaynama temperaturunda götürülmüş. Nə qədər kütləli suyu buxar çevirmək olar? Buradan yaza bilərik ki, Q yanma bərabərdir Q buxarlanma. Yanma istəyirik Q kerosin vurulsun M kerosin yazarıq. Bərabərdir L su vurulsun M su. Suyun kütləsini soruşur bizdən. Nə qədər suyu buxarlandırmaq olar? Q kerosin 46 vurulsun M kerosin 0.5 bölünsün. Neçə bölür? Elə bölürük də. Deməli 2.3-ə. Neçə eləyər? 2-də 1 23 10 kiloqram edər. Çevrilə üzrə nöqtəvi Q və mənfi Q yükləri şəkildə kimi simmetrik olaraq yerləşdirilib. Mərkəzdə yükün yaratdığı nədir? Çevrənin mərkəzində bir yükün yaratdığı intensivlik Y olarsa, deməli yüklərin yekun intensivliyi nəyə bərabər olar? Bir nöqtədən başlayaq. Məsələn, buradan A nöqtəsi deyək buna. A nöqtəsindən başlayaq. Mənfi Q ilə eyni diaqonalda dayanan yükə baxırıq. Hər biri mənfi olduğuna görə intensivlik vektorları özlərinə tərəf yönəlir. Onda yekun intensivlik, bu ikisinin yekun intensivliyi 0 olur. Keçirik digər yükə. Məsələn, aşağıdakı yükə baxaq. Q-dür, diaqonalda duran mənfi Q-dür. Deməli, müsbət Q-yükün intensivliyi özündən çıxır, ona bir Y deyərik.
Mənfi yükün intensivliği de özünün tərəfdir. O da y olacaq. Çünki yüklərin miqdarı ve məsafələri eynidir. Sonra gəlir aşağıdakı yükə. Müsbət Q, diagonalda müsbət Q. Bunlar da bir-birini kompensasiya eləyər. Yəni yekun intensivlik bu iki yük üçün sıfıra bərabərdir. Sonra gəldik növbəti. Q, müsbət Q yükü aşağıda, mənfi Q yükü yuxarıdadır. Deməli, müsbətin intensivliği özündən çıxır. Y yazıram. Mənfi yükü də özünə tərəf yönəlir intensivliği. O da Y olar. Şəkili biraz sərgəli formaya gətirsək. Deməli, olacaq yuxarı 2Y. Sağ tərəfə də 2Y. Onda bunların yekun qiymətini tapmaq üçün Pifaqor teoremindən istifadə edərik. Y O nöqtəsidir. O nöqtəsində. Burada 90 dərəcə olduğundan Y O nöqtəsində bərabər olar kök altında 2 Y'lərin kvadratları cəminə. Yəni 2 Y'nin mötəzə kvadratı, üstə gəlsin 2 Y'nin mötəzə kvadratı. Bu da eləyər kök 68, o da 2 kök 2 Y'yə bərabər olar. Doğru cavab A variantı. Deməli, Q1 bərabər Q yükündən 3 el məsafədə yerləşən Q2 bərabər mənfi 2 Q yükünü el məsafəyə gətirdikdə ehtiyat sahəsinin gördüyü tapın. Bilirik ki, ehtiyat sahəsinin gördüyü iş əks işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. O da potensial 1 çıxılsın, potensial 2 düsturu ilə hesablana bilər. Deməli, əvvəlcə biz kənarda potensial 1 ilə potensial 2 ilə hesablaya bilərik. Yüklər əks işarəli olduğuna görə onda potensial enerji mənfi olar. Mənfi 2 K Q kvadratı mən birbaşa yazıram. Q vurulsun mənfi 2 Q bölünsün. Məsafə əvvəl nə qədər idi? 3 L idi. L1 3 L bərabərdir. Sonra isə yaxını gətirilib. Yenə yüklərin hasili dəyişməz. Mənfi 2 K Q kvadratı məsafə isə azalıb R. Bu ifadələri yuxarıda yazarıq. Deməli, alınar mənfi 2 KQ kvadrat bölünsün 3 R çıxılsındır burada. Potensial 2, onda işarə müsbətə çevirlər. Alınar 2 KQ kvadrat bölünsün R. Bunları çərçivəyə alaq, qarışmasın. Onda neçə alınar? Buradan da 2KQ böl 2KQ kvadratı böl R-i mötərizə xaricinə çıxarsaq 1 çıxılsın 3-də 1 qalır. O da bərabərdir. Görək düzgün yazdıq mı? Q2Q bunları yazdıq. Deməli 1-dən 3-də 1 çıxanda 3-də 2 eləyər. 3-də 2 vurulsun, 2KQ kvadratı bölünsün, R. Bu da bərabərdir, 3-də 4KQ kvadratı bölünsün, R. Doğru cavab A variantı olar. Bir cisim analizasiya induksiya xətlərinə perpendikulyar istiqamətdə sahəyə daxil olan, yəni alfa 90 dərəcədir. Proton impuls, deməli impulsunu azaltdıqda radius və period necə dəyişər? R bərabərdir, mən bir başa düsturunu yazacağım, MV bölünsün QB və ya P bölünsün QB. P azalarsa R azalar, periodun da düsturunu yazıram, 2PM bölünsün QB. Sual çox və vaxt apan olduğuna görə bunların çıxarışlarını qeyd edəmirəm. Buradan görürük ki, period impulsdan asılı deyil, radius isə impulsdan düz asılıdır. Radius azalar, period dəyişməz. 23-ə baxaq. Yükləndikdən sonra cərəyan mənbəyindən ayrılmış. Kondensator yüklənib ayrılırsa Q konstant yazırıq. Bizdən nəyi soruşur? Q-nü soruşur. Görürük ki, burada yük dəyişmir. Uyğun gələcək 3-ə. A uyğun gəl, avtomatik tapırıq. Gərginliyi soruşursa U bərabərdir Q böl S. Və burada nə ediblər? Məsafəni artırırlar. Lövhələr arasındakı məsafə artarsa, Q bölünsün C-nin əvəzinə epsilon 0 S böl D düsturundan D-ni qaldırsaq yuxarı, Q sabit, S sabit, D artarsa, U artar. Deməli, gərginlik artar.
sahe intensifliği y beraberdir. U bölünsün d'dir. Bunun əvəzinə də q böl s yazsaq. Bunu da sadeləşdirsək. Q bölünsün epsilon, epsilon 0, s böl d vurulsun d olduğundan d'lər ixtisarı olunur. Deməli, intensivlik də dəyişməz burada. Dəyişməz. AC uyğun gəldi. Tutum. S bərabərdir. Epsilon, epsilon 0, s böl d olduğundan d artanda s azalır. Deməli, tutum azalar. D variantı uyğun gəlir. Elektrik sahəsinin enerjisi. Enerji hansı düsturdan istifadə edirik? Təbii ki, Q kvadratı bölünsün 2S. Q sabit olduğuna görə. S azalıbsa, enerjinin qiyməti artar. Deməli, olacaq Y. Baxaq, görək hansı variant uyğun gəlir. 1BY, 2D, 3AC. Doğru cavab D variantı olar. Sxemdə belənə əsasən, elbi müqavimətli lampada sərf olunan gücü hesablayın. Deməli, bunun üçün nə edə bilərik? Gücün P bərabərdir. I kvadratı, I1 kvadratı vurulsun L1 düsturundan istifadə edəcək. Bunun üçün bizə nə lazımdır? Dövrədən keçən cəryanı hesablaya bilərik. I3 deyək buna. I3 bərabərdir. Voltmetrin U3 gərginliyini işarə edək. I3 bərabər olar, U3 bölünsün R3-ə, 3 tam onda 6 bölünsün 1 onda 8, deməli cəryan şiddəti olar burada 2 amper. 2 amper ümumi cəryan şiddətidir. Bizə lazımdır birdən keçən cəryan şiddətini bilmək. Bunun üçün nə edə bilərik? I1 və 2 cəryanlarının cəmi bizə verər I3 cəryanını. Onda yaza bilərik ki, U1, yəni L1 ilə L2 paralel olduğuna görə I1 bölünsün I2 və ya I2 bölünsün I1 deyək buna. Bərabərdir, L-dən tərs asılıdır. L1 bölünsün L2. L1 3-dür, L2 də 2-dir, bu da edər 1, onda 5. İlərin cəmi I3-ə bərabərdirsə, I3 bərabərdir I1 üstə gəl I2. İ2-nin əvəzinə 1.5 i-ni yazsam, 1.5 i1 üstə gəlsin, i1 bərabər olar. Neçəyə? 2.5 i1-ə. 2.5 i1. Görək, düz hesabladıq mı? i3 də bizə verilmişdi. Neçəli qiyməti? Dağız tapdıq. 2 bərabərdir 2 tam onda 5 i1-ə. Buradan i1-i tapsaq 2 bölünsün 2 tam onda 5. Bunu da nə edə bilərik? 4-ə vursaq yuxarıda 8, aşağıda 10. 0 onda 8 amperdir. Gətirib yerinə yuxarıda yazaram. I1-in kvadratı 0, tam 18-in kvadratı 0, 64, %64 yazıram. Vurulsun, L1-də neçədir? 3. 64-ü 3-ə vuranda eləyər 198, bölünsün 100, bərabərdir 1, tam 98. Düz hesabladığımı görək, 192 edir, bu da 1, tam %92 edər. Doğru cavab C. Tranzistora aid fikirlərdən hansıları doğrudur? Tranzistor, deməli, dəyişən cərəyan düzləndirmək üçün istifadə olunur. Bu, yanlışdır. İşıq seyrini ölçür, yanlışdır. Çünki işıq seyrini ölçən fotorezistordur. Cərəyan düzləndirən yarım keçici diod və ya vakum diodudur. İş prinsipi P-nin keçidə əsaslanır. Doğrudur. Zəif elektromagnet rəqsindən gücləndirmək üçün istifadə olunur. Doğrudur. Temperatur ölçmək üçün istifadə olunur. Yanlışdır. Bunun üçün termistordan istifadə olunur. Deməli, doğru cavab olar 3-4. Sabit yayın mənbəyinə, deməli, K açarı lampa və sarğac ardıcı qoşulub, K açarını qapadıqda, K açarını qapadıqda sarğacdan cəryan keçməyə başlayır və həmin cəryan tədricən artmağa başlayır. Cəryan artdığına görə sel də artır. Lampa dərhal közəlmir. Əgər sarğac olmasaydı, birbaşa arta bilərdi. Lampa
birbaşa közələrdi, amma sağaz olduğundan tədricən közəlir. Deməli, burada 3 doğrudur. Öz-özün induksiya cərəyanı deyilir ki, cərəyan istiqamətində axır yanlışdır. Çünki cərəyan artırsa, i artarsa, induksiya cərəyanı, i artarsa induksiya cərəyanı onun əksinə axır ki, onun artmasına mane olsun. Deməli, burada 4 səhvdir. Əksi istiqamətində olmalıdır. Doğru cavab olar 1, 3, 5 Y variantı. Sonra cərəyan sağaca magnet nüfuzu 900 olan ferromagnet daxil edirlər. Mü yazıram. Demək fi konstantı. Fi konstantı isə enerjinin fi kvadratı böl 2 L düsturundan istifadə edirik. Demək buradan görürük ki, fi sabit isə enerji L-dən tərs asılıdır. Daxil edəndə içliyi, ferromagnet içliyi L artır, 900 dəfə, yəni mü dəfə artır, onda enerji 900 dəfə azalmalıdır B variantı. 28-də tezlikləri müqayisə etmək tələb olunur. Birinci rəqs kontrolunda, deməli, kondensatorlar ardıcıl qoşulduğuna görə onların tutumu birinin tutum dönsün sayla tapılır, ikinci də paralel qoşuluqlar toplanır, olur 2C. Deməli, nü 1 bərabərdir, 1 bölünsün 2pi kök altında 4L vurulsun, nəzarı 0,5C. Nü 2 üçün yazırıq, nü 2 bərabər 1 bölünsün 2pi kök altında induktivlik L-dir. Vurulsun ikisi. Görürük ki, hər ikisində məxrəclər eynidir, sürətlər eynidir. Deməli, nü 1 bərabər olar nü 2. Doğru cavab A. Verilənlərdən hansı vakumda işıq sürəti ilə yayıla bilər soruşur. Bilirsiniz ki, beta şüalar elektron selindən ibarətdir. Onların kütləsi var. İşıq sürətinə yayıla bilməz. Səs dalğaları da vakumda yayıla bilmədiyinə görə radio dalğalar elektromagnet dalğalardır. Onlar vakumda işıq sürəti ilə yayıla bilirlər. Doğru cavab yalnız 3. Maraqlı sualdır. 30-cu suala baxaq. Dəyişən cərəyan dövrəsindəki elementlərə ardıcı qoşulmuş ampermetr ilə göstərişləri uyğun olaraq I1 və I2 əvvəlcə hər biri 1 amper idi. Dəyişən cərəyan periodunu 2 dəfə artırdıqda, yəni göstərişlərin nəyə bərabər olduğunu tapmaq lazımdır. Deməli, birinci A1 ampermetrinə baxaq. Burada görürük ki, induktiv sağaz qoşulub. Deməli, burada yaza bilərəm ki, I1 bərabərdir. Hətta tam I1 yazaq. UM bölünsün, XL yazarıq. XL də omega L-dir. Onu da açıqlamasını göstərək. Omega L. Omega-nın yerinə 2pi bölü T yazsaq, T qalxacaq yuxarı. Bu M vurulsun T, aşağıda 2pi L yazılır. Deməli, periodu 2 dəfə artırırlar. Period 2 dəfə artarsa, deməli, cəryan da 2 dəfə artacaq. Əvvəlcə cəryanın qiyməti nə qədər idi? 1 idi. 2 dəfə artsa, olacaq 2 amper. Deməli, 1-ə uyğun gəlir B variantı. Sonra I2-yə baxaq. I2 nəyə bərabərdir? O da UM bölünsün XC-dir. XC 1 bölü omega C-dir. 1 bölü omega C. Yuxarı qalxanda olacaq UM omega C. Omega-nın da ifadəsini yerinə yazsam. UM C vur 2pi bölünsün T. Period 2 dəfə artıbsa cərəyan 2 dəfə azalar. Əvvəl 1 idi, indi olacaq 0,5. Deməli, olacaq burada D variantı. Burada ən çox diqqət eləməmiz lazım olan nədir? Biz normalda sabit cərəyan olduğu dövrələrdə deyirdik ki, ümumi cərəyan ayrı-ayrı cərəyanların cəminə bərabərdir. Burada nəyə diqqət eləmək lazımdır? Sağac və kondensatorda cərəyan rəqsləri, gərginlik rəqsləri bir-birindən fazlaca pi bölü 2 qədər fərqləndiyinə görə onda ümumi iyini tapanda onların fərqini tapmış olacaq. Deməli, birindəki cərəyan oldu 2, digərində isə 0,5 idi. Deməli, fərq olaraq 1,5 amper.
1,5 olan varyant da C'dir. Demek 1D2, 1/2D3C olan varyant A varyantına uygun gelir. Toplayıcı linzadan 2 cm mesafede yerleşen, burada 2 cm mesafe cisim mesafesidir. 2,10 üstü menfi 2 metre diyerek. Mövhumi xəyalı alınır. Mövhumi xəyalı 2,5 cm mesafedə alınır. O da 2,5, 10 üstü mənfi 2 metredir. Bizdən optik qüvvəni soruşurlar. D bərabərdir 1 böl D çıxılsın. 1 böl F olar. Deməli 1 bölünsün 2,10 üstü mənfi 2 çıxılsın. 1 bölünsün 2,5 10 üstü mənfi 2. 10 üstü mənfi 2'lər yuxarı qalxar, olar 100. 100'ü 2'ye böləndə 50. 100'ü 2,5'e böləndə 40. Bərabər olar 10 dioptriya. Doğru cevap D. Mütləq sındırma əmsalları N1, 1,2, N2, 1,5, N3, 1,8 olan 3 mühit verilib. Harada tam daxili qayıtma baş verər. Deməli, bildik ki, tam daxil qayıtmanın baş verilməsi üçün iki şərt var. Birinci mühitin sındırma əmsalı, ikinci mühitin sındırma əmsalından böyük olmalıdır. Deməli, 1-dən 2-yə keçsə baş verməz, amma 2-dən 1-ə keçərsə baş verər. Çünki ikinci mühitin sındırma əmsalı daha böyükdür. Yəni, böyükdən 2-yə keçirsə baş verir. Onda 2-dən 1-ə keçirsə doğrudur. 1-dən 3-ə keçirsə, birincidə 1,2, öbürsündə 1,8-dir. Kiçikdən böyüyə keçirsə, deməli, baş vermir. Baş vermir. 3-dən 1-ə keçirsə, yəni 1,8-dən 1,2-yə keçirsə, baş verir. Bu doğrudur. Sonra ikincidən 3-cüyə, 1,5-dən 1,8-ə keçirsə, baş vermir. Deməli, 3-dən keçirsə 2-yə, 1,8-dən 1,5-ə azalır. Deməli, burada baş verər. Onda cavab olar 2, 4, 6. Görək, doğru cavab B variantına uyğun gəlir. Verilmiş difraksiya qəfəsinin üzərinə düşən işığın dalğa uzunluğu 2 dəfə artırsa, maksimumdan ən böyük tərtibi necə dəyişər? Bilir ki, D sinus fi bərabərdir K lambda. Maksimumdan tərtibi ən böyük olması üçün sinus fi 1-ə bərabər olmalıdır. Onda D bərabər K max vurulsun lambda. Buradan da K maksimumu tapsaq, D bölünsün lambda. Verilmiş difraksiya qəfəsi deyilirsə, D sabitdir. Lambda 2 dəfə artanda K 2 dəfə azalar. Doğru cavab A. 34. Verilmiş metalı 5 elektron volt olan fotonla şualandırdıqda qopan elektronların maksimal kinetik enerjisi verilib. 2-dir, 4-lə şualandırsaq, qopan elektronların maksimal kinetik enerjisi nəyə bərabər olar? Y foton bərabərdir. Y kinetik üstə gəlsin, A çıxır. Fotoeffektin enerjisinin tərkibindən istifadə edərik. Əvvəlcə 5 elektron volt olan foton düşüb. Kinetik enerjisi olub 2 elektron volt. Üstə gəl, deməli, A çıxır. Sonra 4 elektron volt olan işıq düşüb. Onda nə yazacağım? Y kinetik 2. Deməli, üstə gəlsin, A çıxır. Bunları tərəf-tərəfə çıxsaq, 5-dən çıxsaq deməli, görək düz yazdıqmı? Kinetik enerjisi 2 elektron voltdur, çıxışını yazdıq. Sonra düşən foton enerjisi verilib. Buradan da hesablaya bilərik ki, tərəf-tərəfə çıxanda A çıxışlar gedər. 5 çıx 4 bərabərdir 2 çıx YK. A çıxışlar islah olundu. Burada 1 qaldı. 1 bərabərdir 2 çıxılsın YK. YK da bərabər olar 1 elektron volta. Görək, yoxlasaq düz çıxarmı. Çıxışını tapsaydıq olardı 3. 3. Çıxış 3 isə kinetik bir bərabər doğru tapmışıq. Kompasın əqrəbi o nöqtəsi ətrafından keçən ox ətrafına sərbəst fırlana bilir. Deməli, onu
sabit magnetin yaxınına yerləşdirsək, neçə dərəcə dönərək dayanıqlı tarzı halına gələr. Bilirik ki, eyni adlı qütblər bir-birini itələdiyinə görə, qısaca belə deyə bilərik, eyni adlı qütblər bir-birini itələdiyindən N qütbü aşağı gələcək, S qütbü yuxarı qalxacaq, deməli 180 dərəcə dönər. Yoxsa buradan nə edə bilərdik? İnduksiya xətlərini çəkə bilərik, bu biraz daha uzun olur. İnduksiya xətləri magnetin xaricində N-dən çıxır, daxildə isə S-dən N-ə doğru yönəlir. Bu şəkildə göstərə bilərik. Doğru cavab aldı. Hidrogen atomunun şüalanmasına aid keçidləri üçün uyğunluğu müəyyən edin. Ultrabənövşə şüalanma. Yuxarı enerji səviyyələrindən Y, N yazıq bura. N də 2-dən böyük, 1-dən böyük olmalıdır. N, 2, 3, 4 və s. Baş verirsə, bu ultrabənövşəyidir. Ultrabənövşə şüalanma. İkinciyə gəlirsə yuxarıdan, Y, N yazıram. Burada isə N 2-dən böyük olmalıdır. N, 3, 4 və s. Buna deyəcək görünən şüalanma. Üçüncü və üçüncüdən yuxarıdakılara keçidlər infraqırmızı şüalanma verir. Deməli, burada N, 4, 5 şəklində davam edir. Burada olacaq infraqırmızı. Baxaq, birinciyə gələnlər hansılardır? A ilə C gəlir. Deməli, 1 olacaq A, C. İkinci görünəndir, ikinciyə gəlməlidir. B ilə Y. B, Y. Üçüncüyə keçid D şüasına uyğun gəlir. Deməli, üçüncüdə də olacaq D. A, C, B, Y, D. A, C, B, Y, D. Doğru cavab B variantı olar. 37. İki müxtəlif elementin radioaktiv nüvələrinin sayının zaman hansı qrafiki verilib, yarım parçalama periodlarının nisbətini tapın. Əvvəlcə diqqət edək, görək, başlanğıc nüvələrin sayı nə qədər idi? 12, 13, 6. Birinciyə diqqət edin, görürsünüz ki, burada nüvələrin sayı 2 dəfə azalıb. Deməli, nüvələrin sayının 2 dəfə azalmasına sərf olunan zamana deyirdik yarım çevirmə periodu. Deməli, burada nə deyə bilərik? T1 bərabərdir 12-yə. Bəs ikinci üçün 12 il ərzində son nüvələrin sayı neçə olub? 3, 13-də 6. Neçə dəfə azalıb? 4 dəfə azalıb. Onda N bərabərdir. N 0 vurulsun. 2 üstü mənfi T bölü T düsturundan istifadə edərik. 12-dən 3-ə gəlibsə 4 dəfə azalıb. Yəni N bölü N 0, 4-də 1. Onda 2 üstü mənfi 2 kimi yazarıq. N 0-ı N məxrəcindən gətirdik. 2 üstü 12 bölünsün. T 2 yaza bilərəm. Mənfi 12 böl T2 bərabər mənfi 2 isə, onda T2 nəyə bərabər olar? 6 ilə. Bizdən də onların nisbətini soruşur. 12 bölünsün, 6 bərabərdir 2-yə. Doğru cavab A. 38. Elevin diagramında neytron və foton üçün uyğunluğu müəyyən etmək lazımdır. Nüvənin tərkib hissəsidir. Nüvədə bilirik, proton və neytronlar var. Deməli, bir uyğun gəl neytrona. Magnet sahəsini meyil etmir. Bəli, foton da, neytron da meyil etmir. Çünki onların yükü yoxdur. Elə üçüncü də hər ikisinə uyğun gələr. Sükunət kütləsinə malikdir. Neytronun sükunət kütləsi var. Sükunət kütləsinə malik deyil. Foton sükunət kütləsinə malik deyil. 5. Elektromagnet sahəsinin kvantıdır. Bəli, elektromagnet dalğası Işıq kvantlarıdır və fotonlar serindən ibarətdir. Deməli, 1, 4, 2, 3, 5, 6. Doğru cavab A. 39. Fiziki kəmiyyətlərin BSD əsas vahidlər ifadələri üçün uyğunluğu müəyyən edin. İnduktivlik. İnduktivliyin vahidi bilirik. Henry-dir. Birbaşa bildiyimiz vahidini yazırıq. Henry. Magnet serinin vahidi o Weber-dir. Onu da qeyd edədik. Elektrik qüvvəsinin vahidi Volt-dur. Yazdıq. İndi D ilə Y variantına baxaq. Kilogram metrin kvadratı böl saniyə kvadratı, bu joule-dur. Joule bölünsün amper kvadratı bizə nəyi verər? Fi bərabər Li kvadratı böl 2 olduğuna görə, deməli joule-u i kvadratına, enerjinin i kvadratını bölməklə biz nəyi tapa bilərik?
induktivliyin variantını tapa bilərik. Olacaq Henry. D variantı uyğun gəlir induktivliyə. Getdi. Kilogram metrin kvadratı böl amper saniyə kubu. Kilogram metrin kvadratı böl saniyə kubu bizə vatı verir güc. Bölünsün amper. P bərabər UI düsturuna əsasən, yəni volt vur amper böl amper yaza bilərik. Amperlər ixtisar olunur, qalar volt. Vahidi volt olan hansıydı? EHG, yəni bu da uyğun olar Y variantına. 1CD, 2A, 3BY. Doğru cavab D. CD, A, BY. Gəldik sonuncu suala. Yaylarda yanı arası qüvvələrin qiymətini müqayisə edin. Görürük ki, burada yaylar ardıcı birləşib. Ardıcı birləşmə şərti də yəqin ki, yadınızdadır. F1 bərabər olur F2-yə, o da bərabər olur F-ə. Buradan görürük ki, yay sistemindən asılmış yükün kütləsi 10'dur. O da 10 vur 10 bərabər olar 100 Newton'a. Deməli, qüvvələr bir-birinə bərabərdir. Deformasiya etdirici qüvvəyə bərabərdir. Diqqətlə izlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Bütün müdavim və müəllimlər üçün faydalı olması üçün bu videonu paylaşmanızı xahiş edirəm. Sağ olun, gələn videolarda görüşərik.